Salam, hər vaxtınız xeyir olsun, dəyərli zəncirlər. Bizim bu günkü mövzumuz Azərbaycan tarixinin 6-cı sinfdən bəzi testlərin kiçik ə, belə deyək ki, gözləucu testlərə baxacağıq. Deməli ə, bu hansıdır? Baxaq. Deməli, sual 1. Sünni od əldə edilmişdi. Bildiyimiz kimi uşaqlar, od iki hissəyə bölünürdü. Təbii od və sünni od. Təbii od Şimşet çaxtmalarının meşədə yanğınlar törətməsinə səbəb olub. Alt paleolit dövrü idi. İnsanlar isə sonradan çaxta daş və dəvəgözünü bir-birlərinə vurmaqla süni od əldə etməyi öyrəndilər. Yəni orta paleolit. Birdə doğru cavab B variantıdır. Azıqantroplar yaşamışlar. 350-400 min il bundan əvvəl. Həm də ki, azıqantroplar kim idilər? Azıq adamı idilər. Nəyə görə onlara azıq adamı deyirdilər? Çünki azıq mağarasında yaşamışdılar özüdəki alt paleolit dövründə. Sual 3. Səsli nitq yaranmışdır. Səsli nitq nə idi? Rabitəli nitq idi. Rabitəli nitq nə zaman yaranır? Üs paleol dövründə. Bu nəyin nəticəsinə əsasını qoyub onun nəticəsi idi ki, deməli insanlar heyvanlar aləmindən ayrılır və eləcə də ünsiyyət əsas e, belə deyək ki, üs təfəkkür vasitəsilə çevrilir. Sual 4. Qədim insanın ilk əmək alətləri olmuşdur. Dəyənək, çubuq və də, sivri daş. Deməli Səvir dəş, dəyənək və yerqazan çubuq doğru cavab 4-də B variantı oldu. Sual 5. Quruçay mədəniyyəti formalaşmışdı. Quruçay mədəniyyəti Azıq mağarasında ə, formalaşmışdı və Alt Paleolit dövründə idi. Azıq mağarası dəyərləşir. Daha doğrusu, bərvən -bər, düz demişik şimal qərbdə yerləşir və eyni zamanda Quruca mədəniyyət Azıq mağarasında yerləşdiyinə görə Azıq mağarasında məsələ Qarabağda yerləşdiyinə görə məlum məsələdir ki, Quruca mədəniyyəti məsələ Qarabağda formalaşmışdır. Belə dəyərli zərcillər, ümid edirəm ki, bəyənmiş olarsınız. Sağ olun, salamat qalın. Gələn testlərdə görüşərik. Hələlik.